Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. Dekabr tarixində Bakıda və Abşeron yarımadasında hava yağmursuz keçəcək. Zəif duman olacaq. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-9, gündüz 11-14 dərəcə olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Rayonlarımızda əsasən yağıntısız hava müşahidə olunacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 11-16 dərəcə təşkil edəcək. Naxçıvan Muxtar Respublikasında da günəşli hava şəraiti hökm sürəcək. Temperatur 12-17 dərəcəyə yüksələcək. Doğru Xəbər Azərbaycan kanalı isə sizə istənilən hava şəraitində xoş ovqat arzu edir.